Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Mərhum müğənni Səyyad Əlizadənin oğlu Atabay Əlizadə mahnı oxuyub. Axşam az xəbər verir ki, o Ata adlı mahnısını təqdim edib. Mahniya Səyyad Əlizadə və oğlunun görüntülərindən video rolikdə hazırlanıb. Qeyd edək ki, Səyyad Əlizadə koronavirus infeksiyasından dünyasını dəyişib. Allah rəhmət eləsin.